1994-cü ilin sentyabr ayının 10 idi təqribən. Bu da 9-cu mikrorayonda yaşayırdı İskəndər Həmidov. Mən mebelli fabrikin o vaxtı direktoru var idi, Rafiq Əkbərov. Bir də böyük qardaşım rəhmətlik. Getdik İskəndər bəy bizi çağırtdırdı evinə. İki oğlu var idi, balaca oğlanları var idi. Dedi, mən sizdən bir dənə çağırmaqda xahişim var ki, Ayaz Mütəllimovun yanına qardaşımı göndərirəm. Gedin ona deyin ki, mən səhv eləmişəm, məni bağışlasın. Bəli, mən bəli. Onun İskəndər Həmidov sizədir. Bəli, bəli. Mən bəli, bu çox ciddi bir məsələ. Bəli, çox ciddi məsələ, faktlarım da var. Deməli, Sərdar bəyin telekraniti deyək, Fəxrəddin adında bir tərtərli. Mən, Əkbərov Rafiq, hamımız da sağ olduq. Dördümüz də beş, bir Sərdar Həmidov rəhmətə gedib. 2012-ci ilin yanvar ayında, mən də 2011-in noyabrında hacdan gəlmişdim. Bizi ən yeni tarixə çağırdılar. Hacı Abdül mənə dedi ki, aflan gedək mənimlə. Ehtibar Məmmədovla İskəndər Həmidov bir masada iləşdi. Çingiz Qənizadə ilə Hacı Abdül bir masada iləşdi. Mən dinləyici kimi oturdum. Mən İskəndər Həmidova onda sual verdim. Verilişi də aparırdı Mirşahin ailəsdə. Dedim İskəndər bəyə mənim sualım var. İskəndər bəy, siz adi abaxeyis deyə özün dili ilə dediyin kimi iqtisadi mütəşəkkil cinayətkarlığa qarşı idarənin rəisiydiniz, şöbənin rəisiydiniz. O vaxtı Bakı rayonlarının birində. Ayaz Mütəllimov sözü gətirib qoydu Respublikanın başa baxıysı. Ondan da sonra təzə iştah açıldı Daxili İşlər Nazirliyində. Korrupsiya şöbəsi. Ayaz Mütəllimov gətirdi, səni korrupsiya şöbəsinə müdür qoydu. Siz isə bu günləri deyirsiniz ki, indi bu söhbətə gələcək. Siz niyə buna qarşı çıxdınız? O qayıtdı mənə, dedi ki, bu xalq hərəkəti idi. Dedim, xalq hərəkəti idisə, 94-cü ilin sentyabrın 14-də məni qardaşı olan, niyə ömrəyib o kişindən üzr istədim bəs? Dedi ki, bu, hansı qardaşımla? Mənə belə bir sual verdi. Dedim, Sərdar Həmidovla. Özü də Füzuli Ələkbərov, Əmək və Əhalinin Sosial Müdürlüyü Nazirliyi. Bu söhbət olub 2012-ci ildə? Bu söhbət olub INS-də 2012-ci ilin yanvar ayında. Onda Sərdar Həmidov yaşayıb. Bəli, Sərdar bir il, iki il bundan qalaq rəhmətə gedib. Bəli, getdi qora, Ayaz Mütəllimov bizi qarşıladı Moskvada 1900. Siz Sərdar Həmidovla getdiniz Moskvada? Təyarədə, təyarədə özü dördümüz sürdük, bomboş idi təyarə. Çünki Kamberski təyarə idi, Füzuli Ələkbərovun təyarəsi idi. Vaxtı sonra sosial Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi işlədi. Peki, Füzuli Ələkbərovun özü sizə ayrı bir samolyot ayırıb? Yox, tək, heç kim yox idi, indi elə bilmirdi, kommersiya. Getdik buradan, düşdük, bizi Rusiya mehmanxanasının yanında Moskvada, Xoş Səfa ində də durur Şamaxlı, o bizi qarşıladı. Qarşılayandan sonra bir Əlxan adında tağızdan kök dolu oğlan, 31 onunla gəldi, bizi aparmaq istədilər, getmək istədik Ayaz Mütəllimovun yanına. Bu dəmdə Ayaz Mütəllimov orada telefon vasitəsilə Xoş Səfaya dedi ki, tək gəlsin Sərdar Həmidov. Mən dedim Sərdar bəy, onda sabah mən İskəndər Həmidova cavab verirəm, xahiş edirəm, mənə bir izahat ver ki, mən tək getdim. Sabah başlığa bir iş gəlsə, bunu sözün açıq mədəni formada qorxuzdum. Onda Ayaz Mütəllimov dedi ki, götürün gəlin, hamımız gəlin. Hamımız getdik, dördümüzdə. Fəxrəddin, mən, Rafi, Xoş Səfa, Sərdar, beşimiz. Bir də o, şofer. Getdik ora, biz üçümüz, belə bir kiçik otaqda, Ayaz Mütəllimov, mən, Sərdar Həmidov əyləşdik. Dedi ki, İskəndər bəy deyir ki, məni bağışlasın. Sərdar bəy dedi. Bəli, Ayaz Mütəllimov dedi, məni bağışlasın. Hətta orada Əvəz bəy, mən demək istəmirəm, o qurban verdi ailəsinin uşaqlarım Ayaz Mütəllimova. Demişdi ki, iki oğlum ona qurban olsun. Sərdar bəy demişdi. Bəli, dedi ki, İskəndər bəy sizdən üzr istəyir. Ona görə bağışlayın. Əsas kəlməyimin məqsədi ondan ibarətdir ki, Ayaz Mütəllimov, sən ruslara deyil, 6-7 dənə tərtərin kəndini alsın, mən Heydər Əliyevin üstünə hücum eləyə bilim. Gedə bilər. Deməli, burada əgər bunu İskəndər göndəribsə, bu fikir İskəndər bəyin fikirlərdir. Tərtərin 6-7 kəndini alın. Alın, alanda bəhanə əlimə düşsün ki, kənd getdi, mən ora yox, gəlim şeyin üstünə, Heydər Əliyevin üstünə. Belə bizi rəqib edir. Deməli, siz Sərdar Həmidov deyir ki, alın erməni verin. Yox, bəli, rusların əli ilə alın, keçsin ermənilərə, mən Heydər Əliyevin üstünə gəlim, oy deyirəm. Ayaz müəllim qayıtdı, dedi ki, mən bayaqları dedim, mən bir kəlmə Allah'a anlaşdım ki, nə var səmimi deyirəm. Dedi, duraya qalx, mənimi tərk elə, ayıb olsun səhəcim.
mən qan tökmədən, yeganə prezidentəm, mən qan tökmədən qaçdım, gəldim, oradan çıxdım, gəldim, dedim ki, yox, qoy xalqın firavan yaşasın, sən mənə deyirsən ki, indi mən tərtərin, rusların əlinə, kəndlərin, ermənilərə verdirdim. Sərdar da durdu, mən də dedi, əflan kimi gətirmişsən mənə yanıma, bu nədir bu?